Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres 28 may müstəqillik günü ilə əlaqədar Prezident İlham Əliyevi təbrik edib. Təbrikdə deyilir: Zati aliləri, müstəqillik günü münasibəti ilə sizə ən səmimi təbriklərimi çatdırıram. Birləşmiş Millətlər Təşkilatı bu əlamətdar günü Azərbaycan xalqı ilə birlikdə qeyd edir. Bu əlamətdar tarix dayanıqlı inkişaf məqsədlərinin inkişaf etdirilməsinin, iqlim böhranı ilə mübarizənin, hamı üçün fürsətlərin genişləndirilməsi və ümid verilməsinin əhəmiyyətini xatırlamaq baxımından gözəl fürsətdir. İndi hamı üçün sülhün, davamlı inkişafın, insan hüquqlarının təmin olunmasına kömək etmək naminə həmrəliyin və ortaq həll yollarının tapılmasının vaxtıdır. Bu əlamətdar günü qeyd edərkən, gəlin Azərbaycan xalqı və bütün dünya xalqları üçün daha da yaxşı gələcək naminə səylərimizi artıraq. Zati aliləri, ən yüksək ehtiramımı qəbul etməyinizi xahiş edirəm. Hörmətlə, Antonio Guterres, Birləşmiş Millətlər Təşkilatının baş katibi.